Buyurun müəllim, özünüzü təqdim edin. Mən Ağayev Nazır Rüstəmoğlu, Ağdərə rayon Manik kənd sakini. Bəli. Hacı veteranı bildirmək istəyirəm ki, dəfələrlə də mən çıxışımda bildirmişəm. Bax, bu günləri yenə 26 iyul 2023-cü ildir. Hələ də ismi at oynadır. 2017-ci ildən bax bu yerləri əkir. İsmi haranın rəisi oldu? İsmi Sarı Su Ovçuluq Bazasının təsərrüfatının bölmə rəisi deyilənə görə. Yəni bax özü də sahibkarlıqla da o ferm 12-ni görkür, bilmirəm. Bax o ferm. Yox, görünmür. Bax orada bu dəqiqə 500 baş mal satır. Biz də burada 7-8 məcəl. Görürük ki, axırı dəyəm taxıl əkib də bura bax. Bəli, bəli. Deyə taxılı görürsüz də köşəni. İndi yerini sulayıb yenə heyvan üçün deyə hardan nəsə əmələ gəlir. Bax, bu da bunu görürsüz. Sarı su burdan hardasa 2000 metr aralıdadır. Sarı suyun bura aidiyyəti yoxdur. Bax görürsüz, o stolpadan üzü ayına da hələ 200 hektar mənim. Sizin nətər olub bu yeri işğal, deyirsiz işğal edib. Yemişli rayon İcra Hakimiyyətinin sərəncamı ilə bizə qışlaq üçün verilib. Müvəqqəti istifadə üçün. Bildim, deyirəm siz harda ediniz bu yeri bunu? Biz heyvanları qışlayıda dağa apardı, qışla gəldik. Dağdan gəldik ki, bax kanalı görürsünüz, bax. Bəli. Demək olar ki, 1000 hektarlarla yer belə kanalı alınır. Taxıl əkilir, pambıq əkilir. Ha, bizi də köküblətdilər. Bu daş nədir əm oğlu? Bu. Deməli bizim orada fermamız var idi. O fermanı çürtdüyü ismi ataki. Bəli, bu sahənin o başında. Biz qaldıq qışlaq üçün. Təzədən bax 3-4000 bura daş dökmüşük. Bu deyə bax 1 2 3 4. Hardasa 4000 daş dökmüşdük ki yataq üçün, heyvanların qışlaması üçün. Onu da icazə qoymur. İcazə vermir. Niyə qoymur? Gəl deyir ki, sən burada tikin tikənməsən. Bu kimdir bilmirəm. Bu işlərə nəzarət eləyən adam deyil axı. Bu adi bir sahibkardır. Bu da daş. Buna aidiyyət olmuyor. Bu niyə icazə? Bu kimdir ki? Bax bu daş da sizə məxsusdur. Müəllim, bu daş da sizə məxsusdur. Bu daş da sizə məxsusdur. Bəli. Otel kimisən, nə bilim orada. Bazı sənəd dur deyən yoxdur. Mən burada qışla heyvanları qışlatmaq üçün 2-3 dənə daş döymüşük. Neçədir bu yerinizi siz deyirsiniz ki, İsmi Atakiyev işğal eləyir? 7 ildir. Adətən deyirlər ki, işğalı ermənilər eləyir. Onda 7 ildir bu adam. Qarabağ eləmişdilər. Cənab prezidentimizin sayəsində, ordumuzun sayəsində Qarabağın işğaldan 80% də olsa azad olunur. İnşallah. Gün o gün olsun ki, bizim də bax bu bir kiçik bir balaca nətər olar. Təsərrüfatımız da İsmi Atakiyevin işğalından azad olsun Allahın köməkliyi ilə. 30 il Qarabağ müharibəsi davam elə. 7 ildir də ki, İsmi Atakiyev. Siz Qarabağ müharibə veteranısınız da? Bəli, bəli. Bax bu adam buraxmır bizi bu əraziyə. Bu daş da sizinkidir, da? Müşər daşlarıdır. Bu daş döymüşdük ki, səki heyvanları qışlaqmaq üçün. Ha, burada siz qışlaq yatağı tikəsiz də, yəni heyvanları qışlaqmaq üçün. Onu deyir olmaz. Bura deyir Dövlət Xüsusi Mühafizə Xidmətinin yeridir. Qardaş, Dövlət Xüsusi Mühafizə Xidmətinin Nazirlər Kabinetinin qərarı cənab məhkəmənin məhkəmədə sarı suyu veriblər. Qışlağa nə aidiyyəti var? Məhkəməyə müraciət eləcədə siz. Bəli. Məhkəmədə göstərdimi ekspert rəyi deyiniz gəlmişdi. Ekspert rəyi də məhkəmə ekspertizə təyin elədi. Ekspertdə 4 nömrəli qışlaq göstərilmişdi. Bəli. Ekspertin qərarında. Bəli. 4 nömrə qışlaq aktiv göstərilmiyib. Ekspertin qərarın kağızında qışlaq ki, bu torpaq deməli Nazirlər Kabinetinin verdiyi 302 saylı qərarla İmişli rayonunun verdiyi 4 saylı qışlaq yatağı göstərilir ekspertin qərarında. Yox. Bu onu sizə soruşuram, siz ayrı söz deyirsiniz. O Nazirlər Kabinetinin qərarında göstərilmir, sarı su göstərilir. Ekspertin qərarı olub sizə veriblər. Orada 4 nömrəli qışlaq yatağının adı gedir orada. Yəni mən lori dilində sizə izah eləyirəm. Gedir, getmir. Getmir də. Yəni onu deyirəm də. Burada deyir ki, indi siz axır müraciətinizi eləyin. Mən 2001-ci ildən bu torpaqlardan istifadə edirik biz sahibkar kimi. Bu iş 2015-ci ildə verilib torpaq. Müəllim, onu bildiyi axır müraciətiniz kimi eləyirsiniz. Siz dediniz ki, biz baş prokurorun qəbulunda olmuşuz. Xahiş edirəm bir dəqiqə dinləyin. Baş prokurorun qəbulunda olmuşuz. Ədliyyə nazirinin qəbulunda olmuşuz. Düzdürmü? İşiniz də məhkəmədədir. Bu yaxınlarda da qərar qəbul olunacaq da. Yəni qətnamə qəbul olunacaq. Onda aydınlaşdıracaq ki, bu görək qətnamə kimin xeyrinə qərar verəcək. Məhkəmə ekspertiza təyin elədi. Məlum oldu ki, bu yer bəli.
deməli Dövlət Su Mühafizə Xidmətinə verilən yerindən üst-üstə düşür. Üst-üstə düşürsə, deməli mən 2001-ci ildən bu torpaqda. Deyirəm ki, amma o 2015-ci ildə. Nazim müəllim, deyirəm o ekspertin qərarı var idi sizə verəndə. Dörd saylı qışlaq yatağı orada var idi, yox idi o. Ben onu deyirəm də. Ağır sözünüzü deyin. Ağır sözünüzü kimdən müraciət? Bütün aidiyyəti qurumlardan, cənab prezidentdən, Dövlət Su Mühafizə Xidmətindən, yenə cənab generaldan xahiş edirəm ki, bax bu torpağın, bax hal-hazırda bu əkilmiş torpağın Dövlət Su Mühafizə Xidmətinə heç bir aidiyyəti yoxdur. Bax bu İsmət Əkivi deyir ki, mən bu Nazim müəllim, mən biləni bax bunlar qırmızı kitaba düşmüşdü. Bəli, bax bunun nətər bu öz koduna bax. Bax görürsüz? Bəli. Burada 200 hektarını, 200 hektarını bu bitki örtüyü ilə örtülmüşdü. O adam onu verdi ekskavatorlarla, traktorlarla hamısını qazdı, çıxartdı, əkin elibdi. Görürsüz? De bax ilğun ağacları görürsüz. Siz məhkəmədə iddia irəli sürəndə müraciət eləmədiniz. Məhkəmədə ya dediniz baş prokurorun qəbulunda olmuşsunuz, Ədliyyə Nazirinin qəbulunda olmuşsunuz. Siz orada bildirmədiniz ki, yəni cənab prezidentin, qərarı sərəncamı olmadan, nazirlər kabinetinin sərəncamı olmadan, yəni yerin təyinatı dəyişə bilməz. Bunu siz ismi ata kişiyə də bildirmisinizmi? Bəli, bildirmişəm. Bütün aidiyyət orqanlara da bildirmişəm ki, bu adam qanunsuz əkib bu torpaqları. Yəni gəlsinlər araşdırsınlar, görsünlər qanun əkilib yoxsa qanunsuz. Bəlkə doğrudan da harsa Milli Məclisin, Nazirlər Kabinetinin qərarı var ki, torpağın təyinatını dəyişdirək. Oldu, müəllim, çox sağ olun. Qarşı tərəfi dinləməyə də hazırıq. Çox sağ olun.